Sabiq təhsil naziri Misir Mərdanov ictimai televiziyada yayımlanan 3D verilişinin qonağı olub. Mərdanov nazir olduğu dövrdə müəllimə 2000 manat məvacib verilməlidir fikrinə aydınlıq gətirib. Stat, hesab etmişəm ki, müəllimlərin maaşı 2000 olması yaxşıdır. Mən onu tək müəllimlərlə görüşdə deyil, digər lazımı yerlərdə də səsləndirmişdim. Fikrimi müdafiə eləmişdim. Nəticədə belə olmuşdu ki, pillə-pillə bütün müəllimlərin maaşı artacaqdı. Mən indi sevinirəm ki, üstündən müəyyən vaxt keçdikdən sonra Azərbaycanda orta və ali məktəblərin müəllimlərinin əmək haqqı ilbəl artır. Mənim arzum, istəyim və o zaman dediklərim sevinirəm ki, indi həqiqətə çevrilib. Bugün Azərbaycanda əl üstə gəzməyə layiq olan çoxsaylı müəllimlərimiz var. Ancaq biz onlara nə veririk, vaqın mənim? Alım əlim, nə veririk? 200 manat pul veririk. 200 manata kim gəlib, kim uşağını hazırlayar, nə olur? Biz gedib hazırlayarıq, əlbəttə hazırlanmaq. Sən o müəllimə gəl, 2000 manat pul ver, gör sənin uşağın repetitorun yanına gedir ya, getmir. Vermir ya, xəz. Üzr istəyirəm bu sözümə görə. Normal ağlı başında olan adam gedir 200 manata əsəblərini körürər mi? Şəxsən adamlar tanıyıram ki, çox yüksək qabiliyyətli adamlardır. Mənim onlara bugün də böyük hörmətim var. İşlədiyi yerdən rəsmi ərizə yazıb çıxıb, 3 otaqlı evinin 2 otağına partaları düzüb, 20 dənə uşaq hazırlayır, ayda da bir 20 min manat zəhmətindən pul qazanır. Bazar iqtisadiyyatıdır. Pulun varsa yaşayırsan, olmasa nə edəməlisən?